Son zamanlar məndən soruşurlar ki, prostat vəzini qorumaq üçün nə etmək lazımdır? Ümumiyyətlə, prostat vəzi haqqında biz çox danışmışıq və onun həm müalicəsi, həm profilaktikası kişilər üçün çox mühüm əhəmiyyət daşıyır. Çünki prostat vəzi həmişə deyildiyi kimi kişilərin ikinci ürəyidir. Yəni ki, bütün sidik cinsiyyət sisteminin fəaliyyəti məhz prostat vəzi ilə tənzimlənir. Prostat vəzi çox vaxt özünü gizli formada göstərir, yəni orada olan problemlər olduqda belə dərhal özünü göstərmir. İlkin əlamətlər bu zaman sidiyə çıxma prosesinin pozulması, gecə vaxtı tez-tez sidiyə durma, bundan başqa həmin insanlarda get-gedə cinsi zəifliyin əmələ gəlməsi bu prostat vəzinin xəstəliklərin törətdiyi fəsadlardır. Məhz buna görə də prostat vəzində bir narahatçılıq olduqda, bunun da ilkin əlaməti təbii ki, sidiyə çıxma prosesinin pozulması baş verdikdə, yəni həmin şəxs sidiyini saxlaya bilmir, tez-tez sidiyə çıxır və sidiyə çıxarkən göynəmə, yanma hiss edirsə, mütləq şəkildə prostat vəzi yoxlanmalıdır. Çünki prostat vəzində əmələ gələn problem cinsi infeksiyaların törətdiyi fəsadlar nəticəsində yarana bilər, eyni zamanda durğunluq nəticəsində də prostat vəzində müxtəlif xəstəliklər yarana bilər. Məhz bunlar olmasın deyə həmin şəxs, adətən də orta yaşlı şəxslərdə biz bunu müşahidə edirik ki, onlar get-gedə cinsi həvəsinin sönməsini, cinsi zəifliyi müşahidə edirlər. Və bu zaman ortaya çıxan birinci xəstəlik məhz prostat vəzinin xəstəlikləridir ki, bunlar cinsi zəiflik törədə bilər və eyni zamanda cinsi funksiyanın pozulması və sidiyə çıxma aktının get-gedə pozulması da prostat vəzinin xəstəliklərinin ilkin əlamətidir. Məhz bu zaman narahat olmaq və həkimə müraciət etmək lazımdır ki, bunun qarşısı vaxtında alınsın.